Ürəyimiz yananda, başımız ağrıyanda ağrı kəsici kimi istifadə etdiyimiz bircə stəkan pürrəngi çay. Kimisi onu armudu stəkanda, kimisi fincanda, kimisi limonlu, kimisi yalnız qəndlə, kimisi isə mürəbbə ilə içməyi xoşlayır. İçdikcə də içilir. Nahaq yerə deməyiblər ki, çayın biri qaydadır, ikisi cana faydadır. Üçü nəsdir, dördü bəsdir. Elə məsəldən də göründüyü kimi çay çox içilərsə ziyanı daha çox olar. Hələ üstəlik onu qaynar formada içmək dəhşətli xəstəliklərə səbəb olur. Dostlar, bəs isti halda içilən çayın orqanizmə hansı ziyanlar var? Qaynar içilən çay hansı xəstəliklərə səbəb olur? Bu və ya digər sualların cavabını bilmək üçün videonu sona qədər izləyin. Araşdırmanın nəticəsi sizi şoka salacaq. Dostlar, videoya keçməzdən öncə əməyə qiymət olaraq videonu bəyənməyi, kanala abunə olmağı, öz fikirlərinizi yorum qismində yazmağı unutmayın. Ölkəmizdə sevilərək içilən içkilərdən birincisi məhz çaydır. Yay-qış demədən qaynar-qaynar pürrəngi çaya heç kim yox deyə bilmir. Bu dəfə izləyicilərimizi süfrəmizin bəzəyi olan qara çayın isti halda içilməsinin ziyanları haqqında məlumatlandıracaq. İnsanların böyük əksəriyyəti yeməkdən əvvəl ya da sonra mütləq çay içməyə üstünlük verir. Çayın şəkərli və ya şəkərsiz istehlak edilməsinin zərərləri yaxud da faydalı tərəfləri ola bilər. Araşdırmalara əsasən, həddindən artıq çay içmək insan orqanizminə zərərlidir. Müəyyən xəstəliklərin yaranmasına səbəb olur. Gün ərzində 4 fincan yeni dəmlənən çay içmək orqanizmə fayda verə bilər. Bundan artıq miqdarda içilən çay isə əksinə sağlamlığa ziyan vurur. Şəkərlə birlikdə qəbul edilən çay dişlərin quruluşunun pozulmasına və infeksiyaların orada asanlıqla yerləşməsinə səbəb olur. Hətta həddindən artıq çay içməyin anemiyaya da səbəb olduğu haqda fikirlər də var. Yeməkdən əvvəl və ya sonra çay istehlak etsək, bu orqanizmdə dəmir çatışmazlığı yarada bilər. Çayın tünd və qaynar halda içilməsi birinci növbədə anemiyaya səbəb olur. Həddindən artıq çay içmək orqanizmə ziyandır, çünki çayın tərkibindəki bu maddə orqanizm tərəfindən dəmirin sovrulmasının qarşısını alır və anemiya, qansızlıq kimi xəstəliklərə səbəb olur. Taxikardiya yaradır. Bundan başqa çayın tərkibindəki kafein isə qan təzyiqini yüksəldir və taxikardiya yaradır. Həm də normadan artıq çay içmək orqanizmin su itirməsinə səbəb olur. Xərçəng xəstəliyinə səbəb olur. Məlum olub ki, qaynar içilən çay orqanizmə ciddi ziyan vurur. Çayın tərkibindəki tein və ya tanin maddələri çay qaydalara uyğun dəmlənməyəndə aktivləşir. Bu isə xərçəngə səbəb ola bilər. Belə halın qarşısını almaq üçün çayı çox isti plətədə dəmləmək olmaz. Bundan əlavə, qaynar çay qida borusu xərçənginə də səbəb olur. Xarici alimlər isə bildirirlər ki, qaynar çay qida borusu xərçənginə səbəb olur. Qaynar çay boğaz toxumalarını zədələyir və xərçəng riskini 8 dəfə artırır. Araşdırmalar onu göstərir ki, əgər çay udduğunuzdan narahatlıq verirsə, yəni həddindən artıq qaynardırsa, siqaretin vurduğu ziyana bərabərdir. Bu qida borusu xərçəng riskini 5 qat artırır. Bu xərçəng növü dünya miqyasında ən çox yayılan xəstəliklərdəndir. Qida borusu xərçəngindən hər il minlərlə insan həyatını itirir. İsti çayın həddindən artıq istehlakı nəticəsində yüksək təzyiq, əllərin titrəməsi, yuxusuzluq və baş ağrısı ortaya çıxır. Həmçinin sinir sistemində narahatlıqlara, əsəb pozğunluqlarına, gərginliyə, həyəcana səbəb olur. Mədə turşu ifrazını artırır, qastrit və ya xora kimi mədə narahatlıqlarına səbəb olur. Böyrəklərində qum və ya daş olanlar üçün çayın çox istehlak edilməsi həkimlər tərəfindən tövsiyə edilmir. Həddindən artıq çay istehlakı həmçinin dəmli içməyi sevənlər üçün daha təhlükəli nəticələrə yol açır. Bunlardan biri də hipertoniyadır. Həddindən artıq istehlak edilən çay dişlərin saralmasına və dişlərdə ləkələrin yaranmasına səbəb olur. Qara çayın çox miqdarda istehlakı və çox isti içmək boğaz xərçəngi riskini də artırır. Revmatik narahatlıqları olan insanlar üzərində də bir çox mənfi təsirləri var. Xüsusilə yemək əsnasında istehlak edilən çay çox daha qısa müddətdə sağlamlığımıza mənfi təsir göstərir.
Tünd çay içməyə həvəsindən də imtina etmək lazımdır. Çünki tünd çayın tərkibindəki kafein və tanin daha çox olduğuna görə bu baş ağrılarına və yuxusuzluğa səbəb ola bilər. Çayın faydalarından yararlanmaq üçün aşağıdakı qaydalara əməl etmək lazımdır. Axşamdan qalmış çay içməyin. Bir neçə saat əvvəl dəmlənmiş çayın tərkibində orqanizmə fayda verəcək heç nə qalmır. Əksinə, köhnə çayın tərkibində sağlamlıq üçün təhlükə yaradan maddələr əmələ gəlir. Yeməkdən dərhal sonra çay içməyin. Nəzərə alın ki, yeməkdən sonra çay mədə şirəsinin ifrazını kəskin şəkildə azaldır və bunun nəticəsində həzm prosesi çətinləşir. Ən azı yeməkdən 20-30 dəqiqə sonra çay içmək məsləhət görülür. Gün ərzində 4 fincandan artıq çay içməyin. Çalışın çaya olan tələbatınızı su ilə əvəz edəsiniz. Tünd çay dəriyə mənfi təsir göstərir, xüsusilə üz dərisinin rəngini tutqunlaşdırır. Bu səbəbdən də çay dəmləyərkən onun tünd olmamasına diqqət yetirin. Quru çayın saxlanma qaydalarına riayət edin. Nəzərə alın ki, quru çay ətrafındakı digər qida məhsullarının qoxusunu və rütubəti özünə asanlıqla çəkir. Buna görə də onu quru yerdə və ayrı saxlamaq lazımdır. Belə dəyərli dostlar, bir maraqlı və maarifləndirici videonun sonuna gəldik. Əməyə qiymət olaraq videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. Yeni videoda görüşənə dək. Salamat qalın.